Qonaqları maraqlandıran daha bir məqam kafelerde ve restoranlarda işleyen işçilerin sağlamlığına dair sənədlərinin olub olmamasıdır. Çünkü herkes kafeye, restorana gelir, yemek yiyir ve düşünür ki, görəsən benim yediğim yemeği pişiren şəxs doğrudan da sağlamdır mı? Küçük bir araştırma aparaq. Muayenədən keçirsin? İldə, ayda ne vaxt keçirsin? 6 aydan 5 ay. Axırıncı dəfə ne vaxt keçirsin? 2 ay olar. Ve sizi de olmur o sənədin özü bir kopyası. Ədliyyə Nazirliyinin tibb baş idarəsi insanlara xəbərdarlıq edib. Bildirilir ki, bir çox restoranlarda uşaq müəssisələrində açıq vərəmli xəstələr işləyir və onlara nəzarət də edilmir. Əvvəllər belə obyektlərdə işləyənlər 3-4 aydan bir məcburi müayinədən keçirilirdisə, bugün bu ənənə demək olar ki, unudulub. Görünür, buna ciddi nəzarət lazımdır. Bir neçə kafe və restoranlara baş çəkdik. İşçilərin sağlamlıq kağızları var mı, yox mu? Biz bu gün işə başlamışıq. Prosesə başlamışsınız. Hə, bu gün işə başlamışıq, hə. Aldığımız cevaplar isə maraqlıydı. Hərə bir bəhanə ilə işçilərin sağlamlığına dair sənədləri bizdən gizlətməyə çalışdı. Mümkün deyil baxmaq. Yoxdur. Siz bunları bir bəhanə ilə bizdən gizlədə bilərsiniz, amma sabah kiminsə həyatına təhlükə olarsa, o zaman bu böyüklükdə faciəni kimlərdənsə gizlədə biləcəksinizmi? Bu cavablarla kifayətlənmirik. Yolumuza davam edirik. Başqa müəssisələrə baş çəkirik. Bəlkə bizə kimsə cavab verər deyə. Burada işləyirsiniz də yəqin bilirsiniz, yoxlanılır mı, necə deyil? Yoxlayırlar yəqin. Yoxlayırlar. Axırıncı dəfə nə vaxt yoxlayıblar? Siz bilirsiniz de yəqin ki. Yani özel cevap verirdi. Yaşım. Siz cevap vermirsiniz. Yok. Cevap vermek istedim. Şuna səlahiyyatımız yoktu. Ama məlumatınız var. Gelip size cevap verecekler. Ne vaxt gelecekler? Bizim axı 2 saat. Bizim axı 2 saat vaxtımız yoktu. Belki zeyn burasınız gelsinler. Yok, başka yerlerler. Həkimlər də həyəcan təbili çalır. Deyirlər ki, hər bir kafe, restoran, uşaq bağçalarının işçiləri 3 aydan bir həkim müayinəsindən keçməlidir. Plüroqrafiya olunmalıdır, ağciyərlər yoxlanılır. Əgər xəstəlik aşkar olunursa, təcrid edilir, müalicə olunur və müalicədən sonra əgər tamamilə sağalmış vəziyyət yaransa, qaytarıla bilər. Yoluxma riski tamamilə qaçılmazdır. Vərəm axı keçici xəstəlik deyirik. Biz ağzımızda deyirik də tənəffüs yolu ilə keçən bir xəstəlikdir. Kontakta olan hər bir şəxsin yoluxma qorxusu var. Ona görə həmin şəxs aşkar olunduğu dəqiqədə müəssisədən uzaqlaşdırılmalıdır. Azad İstehlakçılar Birliyinin ilkin tədqiqatı göstərib ki, bunlar saxta yalancı kitabçalardır. Heç bir həkim müayinəsindən keçmirlər və hardansa kitabçaları əldə edirlər. Güya ki, bunlar həkim müayinəsindən keçiblər. Bəli, bu sferada, yəni ictimai yaşa sferasında, əhaliyə xidmət göstərən sferada bütün yaş kateqoriyalarına məxsus hər cür deməli, insanlar var. O cümlədən istisna olunmur ki, burada vərəm xəstəliyini və digər xəstəliyin daşıyıcıları da işləyirlər. Qida Təhlükəsizliyi Agentliyindən bildirdilər ki, obyektlərdə işçilərin sağlamlığına dair yoxlamaların aparılması ilə bağlı danışıqlar aparılır. Gələcəkdə kafe və restoranlardan tutmuş, uşaq bağçalarına qədər həmin müəssisələrdə işləyən işçilərin sağlamlığı ilə bağlı ciddi yoxlamalar aparılacaq. Hürü Əliyeva, Samir Göylərli, Spoes.